salam, iqtisadiyyat xəbəri ilə tanış olun. Yaxın günlərdə Bakı, Qəzvin, Astara, Rəş, Dəmir yolunun Azərbaycan tərəfinə düşən hissəsinin tamamlanması üçün ölkə başçısı tərəfindən maliyyə ayrıla bilər. Bu haqda Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov ANS-ə eksklüziv müsahibəsində məlumat verib. Hazırlıqların aparılması üçün Prezident İqtisadiyyat və Sənaye Nazirliyinə, eləcə də Azərbaycan Dəmir Yollarına tapşırıq verib. Hələ ki bu yolun yalnız Qəzvin və Rəş hissəsinin tikintisi başa çatıb. 370 kilometr yeni yol çəkilməlidir. İlkin hesablamalara görə ümumilikdə layihə 400 milyon dollar vəsait tələb edir. Hazırda Azərbaycan və İran arasında dəmir yolu xətlərinin birləşməsi olmadığından yüklər sərhəd keçid məntəqələrindən avtomobil nəqliyyatı ilə daşınır. Bu isə yük daşımaların həcminə mənfi təsir edir.